Çox böyük məqamdır İmam Hüseynə aşiq olmaq. Həyatda ümid aldığım hədisdir ona görə. Həmişə öz əməllərimə baxanda, əlim hər yerdən üzüləndə bu hədis mənim dadıma çatır. Bu hədis mənə kömək eləyir, ümid verir mənə. İza əradəllah bi abdin xeyra qəzəfə fi qəlbihi hubbəl Hüseyn və hubbə ziyarəti. Allah bir bəndəyə xeyir vermək istəsə, onun ürəyinə Hüseynin və ziyarətinin məhəbbətini salar. Allahım, sən şahidsən ki, biz İmam Hüseyni sevirik. Sən şahidsən ki, bizim ürəyimizdə İmam Hüseynin məhəbbəti var. Sən şahidsən ki, onun adı çəkiləndə bizim ürəyimiz titrəyir. Biz ona öz əzizimizdən də çox bağlıyıq. Çox istədilər bu xalqı ondan ayırsınlar, amma ən çətin dövrlərdə biz bu məhəbbəti yaşatdıq və bu məhəbbət müharibə dövründə də bizim gənclərimizin əlindən tutdu və onlar haqq uğrunda savaşa getdilər və Kərbəla şəhidlərinə qovuşdular.